koşuyordu. Aziz dostlar, bugün Şuşanın işğaldan azad olunması sebebiyle insanlar Şərdəx yabanın önüne yürüyüş edirlər. Bakı bugün ayaqdadır. Bakı bugün bayram sevincini yaşayır.
köyü çabuk et ustaları. Biz biz. Hörmətli dostlar, bugün Şuşanın işğaldan azad olması səbəbilə vətəndaşlarımız Şəhidlər Xiyabanını ziyarət edirlər. Qeyd edim ki, Şuşa 8 may 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdu və bugün ölkə başçısı Prezident Əliyev Şuşanın Azərbaycan ordusu tərəfindən işğaldan azad olunma xəbərini açıqladı. İnsan Şəhidlər Xiyabanına toplanıb.